Erməni silahlı qüvvələri hazırda Xankəndi ərazisindən Tərtər şəhəri və Füzuli rayonunun Horadiz şəhərinin ərazisini raket atəşinə tutur. Qafqaz İnfo xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycan ordusu tərəfindən düşmənə qarşı adekvat cavab tədbirləri görülür. Baş prokurorluq cəbhədəki vəziyyətlə bağlı daha bir məlumat yayıb. Qafqaz İnfo həmin məlumatı təqdim edir. İşğalçı ölkənin silahlı qüvvələrinin Beyləqan şəhərində dinc əhalinin yaşayış evlərini artilleriya atəşinə tutması nəticəsində 3 oktyabr saat 19:00 radələrində 1976-cı il təvəllüdlü İsmailova Zülfiyə İskəndər qızı və onun bacısı 1998-ci il təvəllüdlü Əsədova Arzu İskəndər qızı yaşadıqları evə çoxsaylı top mərmilərinin düşməsi nəticəsində dağıntılar altında qalaraq həlak olublar. Faktla bağlı Beyləqan rayon prokurorluğunda Azərbaycan Respublikasının cinayət məcəlləsinin müvafiq maddələrinə uyğun olaraq cinayət işi başlanılıb.